Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septim kanalına baxırsınız. Mən Septim, hələ də həstəyəm, xəstəyəm. Bəli, hıyla xı hərflərini yenə də yerini səhv saldım. Və Battlefield 1 seriyasına davam edirik. Bəli, sonuncu challenge-dı, sonuncu döyüş hekayəsini oynayırıq. İndi Ərəb dünyasındayıq, Ərəb qadınıyıq, Osmanlılara qarşı, belə başa düşdüyüm qədər. Və səsim sizə qəribə gəlirsə, artıq bilirsiniz ki, burnum tutulub, bəli. Burnu tutulmuş halda sizə video çəkirəm, bəli, bəli. Qədrimi bilmirsiniz. Aha, döyüşlər səhralıqda olacaq. Ərəb desert. Desert nə idi? Ala şey, Ərəb, ala bunun adı nədir? Çoxlu qum olan yerin adı nədir? Ala səhrası, hə. Nəysə, neftdən danışır, nöyddən danışır. Qara qızıl falan söhbəti. Yəni də 20-ci ildirsə artıq, 20-ci əsrdirsə artıq neft söhbəti var idi, düzdür. Aha, Osmanlı İmperiyasının burada hakimiyyətindən danışır. Aha, kiçik Beduin tayfaları birləşiblər Osmanlıları devirmək üçün İmperiyanı. Onlar tərəfindən bir dənə İngilis ofiseri işləyir, döyüşür. Lawrence of Arabia. Lawrence, Ərəb, Ərəb Lawrence. Deyəm, biz qadın deyirik, biz kişiyik. Aa, biz oğlanıymışıq, ha, kişiymişik. Mən elə bilirəm, şəkildən elə bildim ki, qızdı. Aa, bildim. Deməli, bizim adım Lawrence-dir, bizim adımız və Ərəbik. Yox, Ərəb deyilik, İngilisik. Bunları işarə eləmək lazımdır. Çoxdurlar. Atı da işarə eləyirik. Hə, atı da işarə elədik. Aha. Başqa, başqa. Artıran varmı? Artıran varmı? Artıran varmı? Vso. Qəşəy. Snayperim hanı mənim. Ah! Qəşəy! Hardkor gedirik. Bıçaq veriblər ancaq. İb, vso. Davay, diqqət Osmanlı əskərlərin canına. Одно преимущество перед большим вражеским отрядом. Одинокий боец может оставаться незамеченным. Neyse, deyir, tək döyüşçü böyük komandalara nisbətdə daha effektivdir, çünki gizlin qala bilər. Bəli, yəni deyir ki, stealth-dan keç bu oyunu. Aha. Digit. Digit bala, digit. Нестандартно используя то оружие, которым владели мастерски. Их главными помощниками были выносливость, смелость. Ага, neyse, beduinlər tərifləyir ki, yəni beduinlər belədir, beduinlər elədir, beduinlər belə döyüşür, elə döyüşür. Okay, beduin deyil döyüşən, döyüşən Triginta Septemdir. At, at qorxmayacaq ki bizdən. Bu konkret kordu da yəni. Bunu düz qabağından keçdim hemen indi. Böyle hayat mı olur be? Zaten kabak hep benim başıma patlıyor. Eşitiz da. Böyle hayat oluyor. Olmuyor diye ben de seni öldürüyorum. Bu kadar. Bu kadar. Öldün mü? Öldün mü amıq? Devam edelim. Atın vicine değil. Atın ne vicine? Esas odur ki ata yemek verilsin. At hayatını yaşasın. Bu ne dala? Pulimiot deyə 97 gülləli pulimiot. Qəşəy. Hələ mənə lazım deyil bu. Yoxsa yox, ha, pulimiot. Ha. Bir dənə siz fikir verin. Buranı mən stealth-dan keçə bilərəm. Amma burada belə çox qəşəy pulimiot qoyublar. Çox əyləncəli şəkildə qoyublar. Özə pulimiotu. Konkret ki, yəni güllələ bizi də. Yəni o məntiqlə qoyublar da, yəni. Mən sizcə bu imkanı əldən buraxaram. Pulimiotda adam piçmək imkanını buraxaram mən.
Yox təbii ki, bir dənə oxyar qaldı. Oo, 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 qum burulğanı ya, nə deyirlər, qum fırtınası. Hə, o mənləndir orada, çıx meydanam, çıx meydana. Gəl sən çıx. Gəl. Gəl amıq, səni gözləyirəm bayaqdan. Surprise! İyi və salam. Getdik. Getdik, bu boyda tayfanı məhv elədik. Bu nədir? Nəysə, deyir, əgər sənin düşmənin səndən daha yaxşı silahlanıbsa, düşməndən oğurla. Yəni də. Bu nədir, aç görün bu nədir. Aha. Bu nədir deyir? Kod, a, bunu tap deyir. Kod kitabçasını, yaxşı. Tapdıq. Aha, kimsə gəldi. Ooo! Bizi tutdular. Aha. Bax, qız oxşuyur oğlan, fikir verin. Hə, Lawrence, ərəb Lawrence, elə bilirdin səni tutamayacaq. Digit. El Orans. Nə El Orans? Ağıllı iş imiş. Ağıllı iş görür, boşuna ağıllı plan imiş. Sən kimsən bəs? Necə də gözəlsən, əzizim. Diyan! Aa, qız imişıq psiyotaki, yox. Lawrence o papaqlıdır. Elə bilib ki, mənəm Lawrence. Sən demə, mən qız idim. Ah, tank gəldi. Qatar tank. Nəysə deyil, bir azdan sonra qaçmağa yeriniz olmayacaq. Reçarda gizlənəməyəsiniz. Sizin qohumlarınızı, yaxınlarınızı qırır o maşın. Sizin sevdiyiniz, qorduğunuz hər şey kül olacaq. Və hamınız azad olasınız ölməyə. Digit. Oh, qəşək. Ay, səni heyvan. Zara. Mən başa düşürəm. Sən onun ayağın altından ətini kəsmək istəyəsən, nəsə işgəncə növdür, amma biraz düşün də, yəni. Hə, sən düz deyirsən. Biraz ləhcə ilə danışır qız. Hə, sən deyəsən mənə poezdin necə aldatmaq olacağını, aldada biləcəyimizi danışasın mənə. Yax. Nəysə, deyir ki, o qatarı saxlamaq üçün, ümumiyyətlə, qatarla əlaqəyə keçmək üçün bir kitab kod lazımdır. Və biz də göstərdik ki, bu kitab kod. İyi, qatarla danışmağa başlayacaq, bu obşim. Məqsədimiz belə başa düşdüm ki, qatarı məhv eləməkdir. Əslində, kifayət qədər aydın məsələdir. Разумеется, забрать книгу с шифрами было недостаточно. Чтобы уничтожить железного дракона Канавара, Канавар нədir ala? Deyir ki, bu dəmir canavarı, canavar adlandırırlar Osmanlılar. Dəmir canavarı məhv eləmək üçün bizə plan lazım idi, nəsə belə bir şey. Командиры аванпостов носили с собой капсулы для особо важных сообщений. Ага. Нужно было забрать эти капсулы для доставки приказов. Иные поезд бы не принял. Проникнуть в деревню будет непросто. В ней расположился целый отряд османских солдат. Гащай, гащай. Ты меня чатом миссиады. Fikir verirsiniz orada siren stolpalarını. Belə çıxır ki, stealth-dan keçməliyik. Və dedi ki, qatara... O. Nəysə, Lawrence bizə izah edir ki, silah var, zırt, pırt, qədim sivilizasiyanın yeridir buralar. Tanklar, manklar, zırt, pırt.
Ətələn, pətələn, bala səndə. Aha, tema nədir? 3 dənə kapsul oğramalıyıq. Kapsul dediyimiz quşların ayağına bağlayıb uçurdurdular. Həmən o kapsuldan oğramaq lazımdır 3 dənə və həmən 3 dənə kapsulu bizə lazımdır qatara yollamaq. Çünki qatar başqa mesajları qəbul eləmir, başqa kapsulaları qəbul eləmir. Yaxşı. Əslində atı veriblər bizə ki, atla gedək. Sadəcə lazımdır mı? Lazımdır mı bizə at bu döyüşdə? Əgər stilsin. A, 3 dənə... A, çox aralı deyə bir-birindən hər yer. A, başa düşdüm. Ebi yox, yenə də at bizə lazım deyə. Çünki atın... Atın səsi yəqin çıxır da. Aha, mənim pulemiotum yerimdə, mənim bu tüfəngim də yerində. Nəysə, o maşına mən... Ayda, maşın bura gəlir. Aha. Nəysə, əslində səssiz snayperim zadım olsaydı. Səssiz dediyim susturuculu. Nəsə eləmək olardı. Qoy, birdən baxın, bəlkə burada susturuculu nəsə var. Eyni şey deyil bu. Ha, eyni silah da. Prosto güllə götürdüm. Ya, yox. İt daxil silahı birisi. Aha, bu konkret optik nəsə belə bir şeydi. Aha, indi granatım da var. O, bizim maşınlara getdi. Getdi maşın, yaxşı. Demək, hədəfin biri buralardadır. Hədəfin xəritədə görürəm, adamları görmürəm. Xeyr ola. Komandiri məhv elə deyir. Məhv eləyər, yox, problem deyil də. Bir dənə gözdə görürüm, burada bəlkə susturuculu nəsə var. Artrelia, artrelia nədə la? Aha, bu da yarı avtomatik, nə bilim, nə? Bu nədir? Bomba. Bunu götürək. Tələ kimi qoşa bilərik arası. Okey. Adamlar ha, nə? Gəl görün bura. Gəl. Gəl amıq, gəl. Nətər! Öldüm. Zara qurfan. Zara qurfan. Deyə niyə? Bu alovatan idi. Deyən alovatan niyə birinci dəfəyə ölmədi ki? Mən başa düşmədim. Yaxşı. Deməli alovatanlar apasın adamlar. Çox özdür. Çox apasındır. Maşın səsi eşitdi. Maşın özü hardadır bilmirəm. Uhuhuhuhu. Yaxşı qutardıq, çox yaxşı qutardıq. Dur görüm. Mən hələ də susturuculu nəsə axtarıram. Oh. Oh. Bax, adını çək qulağını bur deyirlər, amma snayperə o şey düzgün olar mı demək. Deməli maşın gördüyü, maşını vurub
partlada bilərik, amma nəsə risk eləməyək. Hara getdi maşın? Mənə birinci o tərəfə getmək lazımdır. Gəl bir dənə yuxarı çıxaq sakitcə. Gəlin birinci adamları işarələyək. Sadəcə ana adamlar harda deyib abi şey. Bu oyunda adamlar dən yatdan çıxarıblar adam qoymağı. Bir dənə bayaq kalavatan idi deyəsən. Hə bir dənə. Sonra. Vso elə qutardı ondan da. Bayaq kalavatan hardan çıxmışdı ki? Aha bəlkə bunu bırak. Maşın gördüyü heç. Maşın dala dala verir. Bir dənə adam orada görürəm. Bu bir. Diyanaya bunlar nətər? Ay neyse, alavatanlar apasını şeydi. Alavatanlar çox apasını şeydi. Konkret yani həyat ağırdı da yani. Onlar ancaq belə. Onlar ancaq belə. Göz stealth'la keçəsiydim da. Stealth'ın içinə bəhməz elədilər. Alo vatanlar. Zata belə moşlu silahlarım var. Ha ha ha. Başqa artıran var mı? Uzaqdan maşın. Bir dənə o tərəfdə. Vso. Qutardı elə bu. Bu boyda səs-küy çıxartdılar. Dedim belə moşlu döyüş gedəcək. Eyb yox. Eyb yox. Bu da döyüş idi. Komandiri tapmaq lazımdır. Komandir haradadır, qoy görək. Söyüş söyür kimsə orada. 100% komandirdir. Öldüm hə. Gəl görüm komandir. Hala. Diget. Diget. Bunlar nə götürdük? Hə, bax o balaca kapsulu götürdük. Bizə lazım olan oydu. Bəh, bəh. Səsə baxın. Aha, mesajı ötür deyir. Mesajı harda ötürürük? Qabaqda. Burada. Gedək. Bildiyim qədər adam yoxdur. Quşların birini götürürük. Onsuz da elə bir dənə quş qalmışdı, yazıq. Di get. Deməli, quşları niyə istifadə edirdilər müharibədə? Çünki ümumiyyətlə şey kimi. Лишь тогда оно будет признано подлинным. Бәлкә гидәй машиннан далашак. Гидәй машиннан далашак. Ба-ба-ба-ба-ба. Ох! Бу не дала? Bu nə döyüşdə la, nə bax. Bir vso. Bu qədəm. Qabaqda da bir dənəsi var. O da deyəsən bizi gördü, qaçdı.
Bəlkə hücum eləyək. Heç vecin olmadı. Nəysə, eb yox. Eb yox, eb yox, eb yox. O bizə çox tatın. Gedən ikinci məntəqəyə. İkinci məntəqədə stealth-dan keçməyə cəhd eləyək də yəni. Siz də alınan pox deyil. Çünki üçə qan iyisi vurubdur. Amma azından cəhd eləyərəm. Bu arada xeyli yol var imiş ha. Mən elə bilirdim piyada gedəcəm boyda yolu. O da gördüm ki yığıb sota ki. Ooo. Şükürüm. Demək ki mənə vururlar onu. Tak, işarələmək lazımdır adamlara, amma hələ ki görmürəm heç kimi. Bir dənə atı görürəm. Bir dənə adamı görürəm. İşarələ də amıxı. Hop, güllə ora çatası deyil. Təbii ki çatası deyil. Hansı məntiqlə bir gülləmini sərf elədim ona? Komanderi məhv elə. Bir dənə, iki dənə. Üç. Komander evin içindədir. O məlum məsələ. Belə çıxır ki, mən bütün hamını bitmədən də keçə bilərəm o missiyanı. Sadəcə. Sadəcə mənə maraqlıdır buradakı kimdir. Elə komandirin özüymüş. Öz ayağımızın altına gəldi. Aha, bu ikinci kapsul. Kapsulları da göndəririk. Aa, yaxşı olmadı bax. Heç yaxşı olmadı. 3 dənəsi. 3 dənə o tərəfdədir. Mən gərək bütün hər yeri kuru qurum ki... At da bizi gözləyir orada, mən ona baxın. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Oh, oh, elə bildim adamdır burada, paltar çırpır. Sən demə şeyin üstündəki parçaymış. Dən gözləyəm, burada sniper var, gülləsini götürək. Ha, gülləsini götürdük. Burada var. Uff, çox yekə tüfəngdir, amma yerim yoxdur götürməyə. Granat. Burada nə var? Ha, dinamit bizə daha yaxşı olar. Faydalı olar. Nəinki əlimizdəki o. Ha, antitank granatı. Əslində bunu götürək. Aha, indi mən çox rahat şəkildə buradakıları biçə bilərəm. Çünki birini... Biri o birisini görmür bu dəqiqə. İyi və salam. Bir dənə qalır o başdakı. Onu da mırtı öldürərəm. Gözlə görüm hanı o. Bəsə lazımdır mı mırta gülləs xərcləmək? Onsuz da güllə də elə barmaq sayı qədərdir. Aha, bizi deyəsən tapıb kimdirsə orada. Мы все целы доверились способностям Зары, но я не сомневался, что она совсем справится. Погода. Все, хаяцан. Мен де дирам, мне де хаяцан. Ага, sonuncu... Sonuncu мектубу оғырамақ лазымды. Гедей. Гедей sonuncu мектубу оғырлаяқ. Бу башта, ха? Zoom, Z, heçne. Yəqin o da o ev tərəf, daha doğrusu ev nə da, həmən o kənd tərəfdə fırlanır yəqin ki o maşın, uzaqdan elə hiss olunur. Ya yox, sniperlə qoyulacaq deyil ona, çünki, ya, çünki çox uzaqdadır, inanmıram sniperin gülləsi normal çata. Qumbara ilə də partlatsam, şəhərdəkilər oynacaq. Mənə hər halda sərf eləmir.
Aha, mən orada bir adam gördü, ona görə düşdüm. Haydi, xiyar da bu tərəfə gedirik, qoymur. Bu da belə. Dayı bunun yanına qaçana qədər səs-küy salardı birdən. Oo, mən bunu istifadə edə bilərəm axı. Niyə belə pis şeyləri mənim yanıma qoyursunuz ki? Məsəl üçün maşını partlada bilərəm. Bu da belə. Elə bir butulka partlatdım, elə səs çıxdı. Aha, bir... Hoppa! Siz onu gördünüz. Teleport oldu bir anlıq. Başqa kim var? Kim qaldı? Buralarda kimsə hiss eləyirəm. Aptana. Daha hiss eləmirəm. Bunu da hiss eləmirəm. Başqa? Ay. Qıl keçdi, nəysə. Pritseli səhv saldım çünki yerlərinə. Deyəsən elə bir dənə komandir qaldı, gözdə görüm. Bir dənə otsa problem yoxdur. Yox, əgər burada kimsə təzə sürpriz eləyib çıxsa. Hə, var imiş bir sota ki kimsə də. Bax, bu riski çəkilmək nədir, bax. Kişilikdən deyil axı riski çəkilmək. Bu da belə. Kimsə qaldı başqa? Məncə heç kim qalmadı, amma bir dənə görüm güllə, məndə güllə də qalmadı əslində belə baxanda. Mən güllə istəyirəm prosta yenə tapmaq, çünki bu sniper çox super bir şeydir, yəni. Bir də daha heç kimi bıçaqlamırsan. Tez elə burada kimsə məni görəcək. Bizdə 2 nəfəri. Bu da belə. Başqa? Artıran var mı? Yok mu artıran? Hayda, balaca tank var ya burada. Adam səsi eşidirəm. Yəni lazımdır mənə risk eləmək. Birbaşa gedim göyərçinimi göndərim də ondan sonra baxarıq. Bəlkə tankaza da minməyə icazə verdilər. Tanka minərik. Nəysə, yox, birinci bura gedək. Birinci bura gedək. Birdən kat səhnə çıxar. Haq, qəşək, snayperin gülləsi. Yox, snayper deyil, hə? Snayper deyil, tapansaydı adı prost. Aha, roket qan. Oh, bu daha yaxşıdır məncə dinamitdən. Gedək. 6 dənə güllə bunda var. Ona görə bunu saxladım. İşdir də birdən 6 dənə rəqib çıxar səssiz. Oh, at bizi gözləyir orada. Yazıq at. Yazıq at heç bilmir ki biz ora bir daha qayıtmayacaq. Buradakını mən öldürdüm, eləmi? Diyan, buradakı, hə, buradakını mən öldürmüşəm. Uçdu nəyə göyərsin, getdik. Nə oldu la? Oh! Diyan, yox idi axı heç kim. Bəxtə bax, ya, sonuncusu bizi tutdu. Meydimizi daşıyır arası, daha doğrusu... Əzizim, bax, mesaj üzə göndərildi. Amma sizin istədiyiniz mesaj deyildi göndərdiyim. Aa, bu tutduğumuz xiyardı. Qaçıb onların əlindən.
Aaa, oğraş qatara mesajı göndərdi ki, Lawrence'in kampı hardadır. Qaçıb oradan, kampın koordinatlarını qatara göndərib. Oğraş, hücum yerinin koordinatlarını verib. Əzizim, sənin ətirini hiss eləyir oca o varlıq, varlıq dediyimiz heyvan. Teman tutduzda deyir, birinci yağdıracaqlar artireliya ilə. Sonra da deyir ki, qalanlarını əskərlər öldürəcək. Bugün Ərəb Lawrence'in hekayəsinin sonuna gəlib çatacaq da bu akşam. Sonu gələcək. Və... Sən səhv adamdan dalga geçirdin, törlər demiş. Gərək vaxtında öldürərdin bizi. Və yücə... Lawrence'ı deyəsən peçin odun qoyublar. Peçin odun qoyublar ki, elə yanır. Tüstüsü var uzaqdan. Demək ki, Lawrence öldü və onun qısasını almalıyıq. Hə, kanavar deyil o, canavardır. Canavarı kanavar deyə oxuyurlar, bütün qızıq oğlan. Deməli, yox, Lawrence falan heç kim ölməyib, çünki deyir, biz qoyun deyildik. O qaçan kimi biz sırası yerimizi dəyişdik, çünki bilirdik də koordinatlarımızı verəcəklər. Plan düşünürlər qatara. Deyəsən, su doldurmağa dayananda partladacaqlar relsləri. Ясно, его руби, осевый. Neyse, ərəb dilində bilmirəm, təbii ki, basıram. Həbibi, həbibi, yar, həbibi. Человек предполагает, а Бог располагает. Deyir, səndən hərəkət, məndən bərəkət. Yəni... Ayda, neyse, onu vurmaq istədim, vurmadım. 6 gülləm var. Aha, burada bir yığım var, burada bir yığım var. Bütün Ottoman maşınlarını partlat. Partlatmağına partladım, amma partladan şey var mı burada? Ayda, dinamiti şey elədim, heyv. Aha, mən bu silahla atmamışam, axı, bilmirəm şeyini. Oy, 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 zirəhli poxuymuş o. Nə pis elədi, la. Da öldü. Başka. Oo, buna bak, hele buna bak. Lan siz hardan geldiniz böyle? Oy. Oy, kim koydu la onu? Kim koyduysa çok pis koydu, öpürüm. Yok. Ayda, her yerdediler ya, dayan. Diyan, düzgün eləmədim. Adamları öldürməmiş tankları partlatmaq düzgün hərəkət deyildi. Öz güclərimi aşırı sandım da boşum. Aşırı sandım nədir, yəni şey oldu. Overestimate elədim də, necə deyirlər inglislər. Onu belə eləmək lazım idi birinci. Oradakını öldürmək problemdir, bax. Gəlin birinci işarə eləyək. Yaxşı, bu işarə elədik. Başqa uzaqda adam görürəm deyəsən, ya yox.
Aha, da oradakini öldürdü. Oradakini biz başka şey görmemiştik. Gəlin birinci bura gedək görək əlimizdə hansı silahlar var. Ona uyğun hərəkət eləyək. Bəlkə burada daha cool silahlar var. Yox, daha cool silahlar yox imiş. Dinamit var. Yox, dinamit yox. Bunu saxlayaq, bu bizə. Oy da bura gəlirlər. Yox. Gəlməyin. Dedim eşitdilər, gəlmədilər. Deyən, yuxarıda olmaq bizim üçün şeydir. Avantajdır. O adam bizi axtarır düzdür ama bizi tapa bilməyəcək. Çünki biz yuxarıdayıq. Adi, yani bu arxadan da zərbə götürmür. İçinə bəhməzə. Səni doğan. Haram olsun o zirek sənə, haram. Sən ki mənim işimi belə çətinləşdirdin. Ola biləcəyim, ayda. Min atana bax, uğraşdım. Ola biləcəyim, ən pis yerdə durmuşam bu dəqiqə. Di get. Ha, ölmədi, düz yanına düşdü, amma ölmədi. Çox dözümlü cundur, deyə. Aha, aha. Ayda, vurma da. Xiyar vurur, mən də düz vuramıram at gülləni. Buna bax, buna bax. Bu tüflər nədə? Aha. Konkret cındırıq da elədiyinizdə indi. Ağzından bu tərəfdəki gəbərdi tüflər öz demiş. Bu da belə gəbərdi. Bu da belə. Oy, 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 oy. Eşidirsiniz səsi? Par, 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 evə yağış yağır. Day yağmır. Deyir, gəbər ulan. Gəbər ulan, gəl bura. Gəl bura ulan. Ay, sağ, getdi bu da. Ayda raket gəlir. Burası hardan vurdu, mən görmədim onu. Gördüm indi. Da getdi o da. Bu da getdi. Da snayperi çıxara bilərəm əslində. Hara çıxırdım bax, oğraş. Görmədim də indi gəsən qaçmağın oradan. Bunlar növbə ilə min atana keçirlər, ee? Yerədiklər konkret uğraşdıqdır. Hələ buna, hələ buna, buna, buna. Düş aşağı. Başqa kim qalıb? Uzaqda görürüm bir dənə dümsüyü orada. Həh, indi bunun növbəsidir, qaçmaq, gəl. Di, get. Vəsio, qutardı. Vəsio, belə... Epik döyüş idi. Maraqlıydı. İkinci zəfədən keçdik. Buradan, harada, buradan, buradan, buradan. Neyse, boşuna granat işlətdim ama ebi yox.
Düzmü attım. Qəşək, məhv elədim birini. Xatırladım ki, hədəfimiz maşınların ikisini də partlatmaqdır. Ki, birini də partlatdıq ucu. Belə çıxır ki, adamların hamısını qırmışıq biz. Gözəcəm, burada sniper var. Ox, pulemiot deyirəm, ey sənə. Bəlkə bunu əvəz deyə elə. Bunun ağzından gülləsi daha çoxdur. Buradan da bir dənə sniper ver. Yox, qəşək silahdır amma yox. Qəşək silahdır amma yox. Çünki bizə susturuculu bir şey lazımdır hər zaman. Hop. Nə babadda? Deyən kim partladı. O da məhv oldu. Bir dənəsi qaldı. Elə bildim tüfəngdir dedim. Ey, tüfəng nədir? Yekə silah. Прежде чем продолжать готовить уничтожение поезда, надо было устранить солдат, занявших городок. Всё, qurtardı. Zara şəhəri təmizləmişkən qatar üçün tələlər qura bilərik. Aha, silahın yekəliyinə bax. 100% almanlar düzəldib bunu. 100% çünki ancaq almanlarda belə nəhəng-nəhəng şeylər var idi. Nə idi o? Nəhəng-nəhəng şeylər. Uf. Bu nədir? Bizimkilərdir bu. Axşam qatarı deyir məhv elə. Bak, diyan. Burada var da. Dəyiş görüm. Asan olacaq. Belədirsə asan olacaq. Təbii ki asan olacaq. Təbii ki, təbii ki. Tökülüb sənə Septim. Tökülüb. Tökülüb elə sənə. Asan oldu. Özümü çox böyük lok kimi hiss elədim, amma nəysə də. Elə asan eləmişlər axı oyunu sənin üçün. Nəysə vurdum, partlatdım. Mən burası bilmək istəyirəm. Məni nə öldürdü keçən dəfə? Aa, başa düşdüm. Başa düşdüm tema nədir. Burada belə bir tema var. Aa, ha-ha, bəli, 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 temanı tutdum. Temanı tutdum, yoxlamaq istəyirdim sadəcə. Bu raket atır axı havaya. O raketlərə görə bir yerdə dayanmaq olmaz. Birinci dəfədən tutmalıydım bunu, amma... Təəssüf ki, məntiqim çatmadı, bəli. Məntiqlə seçilsəydim, nə gəzirdim buralarda? Mən də elə bildim, raket şeydi, samolyot elədi onu. Bir dənəsini də qoyaq. Oy, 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 eşdisiz bombanın səsini. Uy da. Buna bax, buna, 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 hələ... Deyəni, bunlar bizim tərəfdədir, samolyotlar, yoxsa yox. Oy, oy, oy! Hələ 2-3 dənə, oy da, gördünüz o raket atanı. Bəy, görürsünüz, görürsünüz, görürsünüz partlayışları. Çox çətindir. Qaç, hə? Güllə qutardı. Limpet charge, nəsə yaxşı şey oxşuyur. Deyəni, hər yerdə bizə silah qoyublar əslində, belə baxanda.
Oy, kimdi mən orada gülləliyəm? Hardan? Qəşək. Oy, oy. Oy. Cırıq-cırıq elədilər ala buraları. Oy da raket geldi. Ya nətər? Ayda. Diyan, belə başa düşürəm onda samolyotlar da var. Bizim elə biləm samolyotlar bizim tərəfdədir. Bizim tərəfdə deyilmiş. Bizim burada döyüşdə heç kim tərəfimizdə deyildi. Yəni burada deməli qoyan qoyanadır prosta. Deməli samolyotları da məhv eləmək lazımdır. Samolyotları da məhv eləmək lazımdır heç nə. Gəlin ona birinci elə samolyotları məhv eləyək bəlkə. Uy da raket gəldi. Qaçasan deyirəm düz raketin altına düşəsən. Məndə o bəxt var əslində. Anı samolyotlar. Neyse çətin döyüş olacaq. Aha heç aradan da güllə atmaq olmur. Aha bu tərəfdən də bu uğraşlar. No! 35 can nə gözəl. Çox çətin olacaq onu hiss eləyirəm. Ayda bilmirəm hara gizlənimi. Uyda, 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 uyda. Yox, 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 yox. Oha, yox. Allah hara qaçım. Yəni mən samolyotun əlindən qaçım. Onların əlindən qaçım. Oy, oy gəldi nəsə. O öpürəm qapını elə açmaq lazım idi mənə. Ay da ev cırıq-cırıq olacaq bir dəqiqə bax. Sən öl. Ay hara gizlənim ala? Çox çətindir. Buna bax. Mən bilmirəm samolyot mu qoyur burada? Yəni samolyotu necə partladaq? Bu da belə. Buna bax, samolyot bəlkə partladaq ala. Ana samolyot partladın bax. Dayan hə, dəydi, dəydi, güllə dəydi. Bax, oğraşa bax. Bu da bir tərəfdən bizə mane olan. Aha. Aha, mən bilmirəm sağ qalım döyüşüm. Məsləhətləriniz nədir bu barədə? Aha, güllə qutardı burada da. Aha, bu biraz yavaş-yavaş qabağa gedir. Oy oy. Olmaz belə. Güllə də yox deyə içinə pox. Məzələn sizdən. Hara ayağımı basıram ora dağılır.
Aha, aha. Güllə qutarır, sənə güllə qutarır. Bura qabağımdan keçməyə vaxt tapdı. Ayda ev ge- Ala ev başımı uçdu, ala. Qaç, qaç, qaç. Qaç, əsəbləşdirdim qatarı. Əsəbləşdirdim, qatarı. Yaxşı da əsəbləşdirməyinə əsəbləşdirdim. Zarafat bir yana, yəni konkret peç modun qoyur da ya bu dədə. Hissiz bir tərəfdən də bunlar çox ağrı temadır da yəni. Bu mənim yanımdakı adamlar da mənə kömək eləmək əvəzinə konkret yəni ağrıdır da bunların elədiyi şeydə. Aha. Qoydu, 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 qoydu. Qaç, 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 amıq, qaç. Burada nə var? Dinamiti neynirəm, dinamiti neynirəm. Dinamiti sox gözlə. Uzaqdan samolyotlar, nəm göydə nə? Deyənə güllə yeri yoxdur. Aha, gəldilər, vurdular, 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 qaç. O, nəsə var burada. Aa, yox. Bu nədir? Götür, damıq, bu nədir? Prosta tüfəng eyib, yox, buna da şükür. Ya, yox. Nəsə moşlu bir şeydir bu. Yox, qaç, qaç, qaç! Yox, qaç! Son moment qaçdım, sən öl. Bu nədir ki, mən götürdüyüm belə ağır? Sniper fason bir şeydir. Mənə sərf eləmir axı. Yox, o mənə heç sərf eləmir. Mənə başqa silah. Mən silahımı qaytarım. Gülləsi azdı, Mazato. Bilirəm ki, yarı yolda qoymayacaq. Bu da onlandı. Yəni, mən partlatmalıyam, başa düşürəm ama. Yəni, gözlə, gözlə. Aha, burada da dinamitdir. Dinamiti mən yaxınlaşıb ata bilmirəm axı, ata bilsəydim qumbar atardım. Bu nədir babiş, heç bilmirəm, yumru tarilkadır, sub qazanına oxşuyur. Bak, güllə qutardı. Güllə qutardı. Bir dənə. İki dənə. Üç dənə. Vav, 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 vav. Yox, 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 canım. Dur. Nəhlət şeytana. Of. Gəlir, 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 gəlir. Hara gizlənim, hara durum bunların əlindən. Yox, yox! Of, nə pisdəydi ala, yanımdakı uçdu. Bu da nə var, bunu açmışam icrəyi. Gülləni aç, görüm nəyim var başqa? Hatta bu nədir? Bu nədir əlində? Ət çəkəndi nədir? Sarımsaq əzəndi elə bil. Dəyiş də bunu. Şu
Uşaqlar, mən bilmirəm tema nədir, amma məndə donub konkret hər şey. Bu nədir yuxarıda çıxan? Məndə silahları çevirmir. Düymələr də çıxmır. Ayda, lazım idi mənə bu poxa düşmək. Bu niyə dondu? Bu dondu bax, mən nağarım indi bunu. Ama bak, 1'e 2'ye heç birine çevirmir. Niye amıq? Niye? Ne oldu buna? Bu dinamiti sən sox münasib. Vur öldür, vur öldür. Ne bak. Poxa düştüm de mən. Şo, partlatdıq nəhayət. Neçə dəfə oh, sehirli qutu. Sehirli qutu. Nəysə yaxşı, burada əfsanəvi epik səhnə gedir, mən burada mırtdaşıram. Çətin idi, çətin, çox çətin. Çətin deyil, əslində konsentrasiya tələb edirdi. Sustum, sakitcə oynadım, keçdim. Bu qədər. Qısas şirin də ola bilər, acı da ola bilər. Aha. Və sən düz deyirsən, miqyası böyük tutmalıyıq. Bəlkə Suez kanalına. De görün mənə. Gəmilər haqqında nə bilirsən? Şeydir də, heç nə suyun üstünə qoyursan. Və böyük müharibənin sonunda Osmanlılar Ərəbistandan geri çəkilir. Aşağıda ikinci yazını oxumağı unutdum, daha doğrusu yadımdan çıxdı, daha doğrusu çatdıramadım. Neft uğrunda döyüş bugünə qədər davam edir, düz söhbətdir. Lawrence də sual altındadır, yaxşı adamdır ya yox. Nəysə, bu qədər. Məncə artıq Battlefield 1-in hekayə modu bununla da bitir. Çünki sonuncu döyüş hekayəsini keçdim. Artıq Battlefield seriyası davam edəcək mi ya yox? Yağlı sual altındadır. Video gəlsə görəcəksiniz gəldi. Amma planlaşdırmıram. Sağ olun uşaqlar. Növbəti oyun seriyalarında görüşənə dək.